Bugün may ayının 12-si saat 10-15'de Yaşıl Ölkə adlı avtomobil, ekoloji avtomobillər yürüyüşü start alır. Bu tədbir artıq 3-cü dəfədir keçirilir. Azərbaycan Avtodilerlər Assosiasiyası, Ekologiya və Təbii Sərvətlər Nazirliyi və Azərbaycan Avtomobil Federasiyasının dəstəyi ilə bax, bu tədbiri həyata keçirirlər. Avtomobil yürüyüşü ümummilli lider Heydər Əliyevin doğum gününə həsr olunur və adətən bütün dünyada avtomobil yürüyüşləri tarixi şəxsiyyətlərə, tarixi hadisələrə, hər hansı ekoloji layihələrə, müxtəlif hadisələrə həsr olunur və bu dəfəki bizim Hafta yürüyüş özel bir məna daşıyır. Çünki bildiğimiz kimi Azərbaycanda ekologiya ilidir. Eyni zamanda beynəlxalq səviyyədə COP29 konferansında Azərbaycan ev sahibliyi edəcək. Bax, bu çərçivədə ekoloji avtomobillərin yürüyüşü əlbəttə ki özel bir məna daşıyır. Həm də ki daha bir məqsədimiz Azərbaycanda ekoloji nəqliyyat vasitələrinin təşviqi və eləcə də gənclərə ekologiyaya diqqət aşılamaqdır. Biz uşaqlar arasında, məktəblər arasında müsabiqə keçirmişik. Gələcəyin ekoloji avtomobili artıq qaliblər məlumdur və o qalibləri də festivalda mükafatlandıracaq. Yəni, buradan avtomobil yürüşü kolonla, dövlət yol polisinin müşayiəti ilə yola düşəcəklər Abşeron Logistika Mərkəzinə.